Qorxmaz önəmi nədir? Kimə deməliyəm ki, bəs? Yox, başa düşmürəm. Hər küçədən keçən, səni ki, küçədən keçən, qorxmaz önəmi yığmadığından sual. Sən axmaq adam sənə. Sən abrın həyən yoxdur, deyirəm ki. Azərsu Açıq Səhəndar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı ona zəng edərək şikayət edən jurnalisti sərt sözlərlə təhqir etdi. Sosial şəbəkələrdə yayılan səs yazısında jurnalist Azərsu'nun mətbuat katibi Anar Cəbrayıllıya zəng edərək su axıntısı ilə bağlı məlumat versə də, jurnalist gözlənilmədən Azərsu'nun mətbuat katibi tərəfindən təhqirə məruz qalıb. Həmin sözü gedən səs yazısını sizlərə təqdim edirik. Alo, necəsiz Anar müəllim? Sağ ol, sən necəsin? Çox sağ ol, mən heç istəməzdim bazar günü sizinlə narahat edeyim, amma bu mən artıq bir neçə yerə əlaqə saxladım. Sizə əvvəla sizi yığmazdan qabaq qaynar xəttə zəng etdim. Xanım dedi ki, bizim məlumatımız yoxdur. Dedim, indi olsun. Getdim, burada dayanan oğlan dedi ki, vallah məlumatımız var, indi dedilər bizə, onu da mən zəng edib demişim. Dedi, amma bizim cəmsi bir briqadamız var, onlar da sol təpədə işləyirlər. Anar müəllim, Ziya Bünyadov prospekti ilə bir su gedir. Səhər saat mənə də maraqlıdır ki, elə bir cihaz zad yoxdur ki, bu suyun itkisini, israfını göndərsin. Bu binə. Hardan axır? Düz bizim blokun qabağından. Bazar günüdür. Bəli. Bizim bugün nə nəzarətçilər işləmir, nə mühəndislər işləmir. İşləyən bir qəza bir qadadır, bilən bir qadadır. Hə. Binəqədində bir yürü gedir Sürkənd Binəqədi, Gülüstana, bir yürü gəlir sizə. Sultan o da küçəni gəzmir, vətəndaş məlumat verməlidir ki, və falan yürü qəza var, biz də gedib aradan qalxmalıyıq da. Bazar günü mənim adam gəzmir, siz o belə deyim, ara gündən nəzarətçi görür, zəng eləyir və ya da kimsə zəng eləyir. Biz, mənim o qədər işim yoxdur, hər blokun qabana bir axran qoyum ki, ardın su axacaq. Bugün mənim istirahət günümdür, mən sadəcə cavab vermək günümdür. Bütün trassa sudur, bizə də artıq binaya su qalxmır, yəqin ki, ona görə oradan... Cəfər müəllim də mənə zəng eləmişdi, mən Cəfər müəllimlə danışdım, Qorxmaz müəllimlə də danışmışam. Deyəsən Qorxmaz müəllim çox əsəbidir, amma nəysə, bu başqa bir... Qorxmaz müəllimlə nə danışdın? Kimə deməliyəm ki, bəs? Yox, başa düşmürəm, hər küçədən keçən, səni ki, küçədən keçən, Qorxmaz müəllimə yığmadığından sual. Sən axmaq adam sənə, sən abrın həyən yoxdur, deyirəm ki. Mənə deyirsən, sən bu sözləri. Azərbaycanda 10 milyon adam var, götür, hamısı Qorxmaz müəllimlə Qorxmaz. Sən mənə təhqir edirsən? Sən Deyə qorxmaz mənə gələcək. Sən bu sözləri və görə cavab verəcəksən. Sən çox həyəsiz adamsan. Bir sənin üçün sifəti var. Məndə başqa sözüm yoxdur. Bir sənin kişi sifəti var. Al uçaq. Deyə qorxmaz mənə gələcək. Mələ bu tambur. Bankamatda pul olmayanda Elmar Hüseynovu yığırsan, Sami Şərifovu yığırsa, deyə nə həyəsiz adamsan, hə? Sən oğrun həyə yoxdur. Sən kişi deyilsən,